Herkese salam Triginta Septem kanalında The Last of Us Part 1 seriyasına bakırsınız. Ellie, Joel, Septem, Tommy, Sam, v общем hamımız burada bir şehirde ilişib qalmışıq poxun içində. Xatırladım ki seriyanın sponsoru kimdir? Əlbəttə ki Kral Games. Kral Games PlayStation oyunları ala biləcəyiniz online mağaza. Çox möhtəşəm indirimləri olur, çox möhtəşəm deyəcəm orada nə idi onun adı? Zəmanəti var. Yəni orada bir neçə növ zəmanət seçə bilərsən. Ən əsas da istədiyin üsulla ödəniş eləyə bilərsən. Ən yağlı söhbət budur da. Çünki bu dəqiqə kripto ilə də belə ödəmək olur. Yəqin ki. Atıram, soxuram burasını. Yalan deyirəm burasını, bilmirəm. Bəlkə də ödəmək olur, yazın. Kral Games. Deməli, hara gedirik buradan? Hə, bu am... Hə, yaxşı gözlə deyindir. Mən ümid edirəm ki, gecə vaxtı zombilər olmayacaq. Çox ümid edirəm. Dəyiş, dayan, gedin siz, mən yuxarı çıxmaq istəyirəm. Nah, sana Septem deyir, yuxarı çıxdım. Yaxşı. Bu oyunu oynayana qədər belim qırıldı da, yəni. Getduq. Yəni, şeydir, o iştank qaldırma pozisiyasını alaq. Sinə qabağı göt arxıya, belə çiyin arxıya. Vəh, getduq, hazırıq döyüşə. Kofedən də bir dənə xrup eləyim. Yandım, Getdik. Bilə, çox şirin eləmişəm, nəyəsə getdik. Getdik. Aha. Şimdi şunları səssizcə indirəlim. Səssizcə indirəlim. Tamam. Amıqsan sən, mən səssizcə bunları indirəm, pox deyiləm axı. Yaxşı, o tərəfdə yol yoxdur, keçid yoxdur. Hey, nasıl gidiyor? Isınmaya çalışıyorum. Ortalık ne halinde? Birkaç hastalıkla öldürmüşler. Ama o turistlerden ses yok. Hala şehirdeler midir? Evet. Ha, bu bir bizden bir yerde ilgilenecek. Ha. Neyse. Gel. Bu da böyle. Demeli hastalıklar da var, uşaqlar. Zombiler de var. Gece vakti. Ona göre nifret edeyim. Hadi devam edelim. Aha, yox, onlar bizi qoruyur zombilərdən. Biz çox yekə başlıq eləməsək, zombilərə bulaşası deyilik. Düzdür. Hara gedir yamıq? Dur, işte orada, işte! O, çaqqıldayan. Nə oldu, öldürəmisiniz birini? Fena değil. Qəşə koydun, aferin. Xoşuma geldi. Eynisini indi mən sənə eləyəcəm, gəl gözlə. Deməli elə bir moment seçmək lazımdır ki. Lan, duydunuz mu? Takırdayan. Duydum da heç bir bak görmüyorum. O Teyana uzaqda. Uzaqda görmüsən botana? Ay sağ. Baba orada. Baba. Qəşəy, öldürün onu. Gəlməsin bura. Ha, burada bir tane amıx. Amıxı nətər öldürüm mən? Quluşi telli tapansa yox deyə bu dünyada. Niyə? Ya, yandıq bir tərəfdən gəlirləri. Ben kafa bulmuyorum, bir şey duydum. Evet, ben de duydum. Aha. Ox çatmadı burası, mən gec elədim, başım qarışdı. Bunlar qoy zombiləri öldürsün, yuxarıdakılara deməyəcəm. Bilmiyorum, burada bir şey yok. Burası belə çıxır ki, mən yuxarıdakıları öldürəndən sonra aşağıdan zombilər rahat şəkildə gələcək. O da pis bir şeydir.
Aşağı gelir görürsünüz, amık gelir. Takıl çakıl diyen tak tak çak çak. Çak çak diyelim onlara. Tak kofi beyin işlesin diye bir tane. Vurak. Bakma o tarafa. Gördü bizi. Bay bla, poxa düşdük. Poxa düşdük. Alın. Всё, zombiler gözlüyor kersin. Kaşak. Heç mən elə bacara bilməzdim. Ay yara çıxırsan, çoy elamıxı. Güllə var. Güllə var. Başardık. Güllə var. Ha bunu söndürüb Prestasona gedə bilərdi, amma getmədik təbii ki. B2 kapısı. Henry, el atsana. Tamam. Hazır mısın? Çabuk hadi. Oy bla, poxa çıkıyor. Davay, davay, dəmirdən zaten. Qəşək. Zombilərlə üzbəüz qoyduq onları. Dur, dur, dur. El, bu taraftalar. Olamaz. Mən eləmədim, özləri elədilər. Özləri getdilər, yandırdılar. Hadi millet. Dayan, nə tamamdır, heç nə eləmədim ki. Diqqətli olun, hala düzə çıxmadı. Hələ çıxmamışıq, məncə də diqqətli olun. Tamam, git bak. Bir. Çıxan kimi qoymayacaqlar ki. Sorun yox, Sam, gəl hadi. Gəl evlat, hadi. Aferin. Sonra elli, axırda da Joel, yenə də Joel'un ağzına bəhməz edilir. Çabuk, çabuk. Vay bile, poğa çekti. Kaşak, ağzından kız geldi. Çekil, hırlığına gireceğim. Yolu da yukarı çekelim. Üzgünüm. Gidiyoruz. Ne? Ne, saçmalama. Ne? Gel, hemen. Sündüre bak. Geliyor lan Henry. Bir kez daha, yapıştır. Ay amık. Ay sen ara geldin. Ben seninle biliyorum. Hayda hayda hayda, pok olduk, pok olduk, gir. Allah pok olduk. Ay şu, pok olduk. Ha bu sıç oğlu sıç qara pok bilet getdi, ikisi de attı. Balazı şahın günahı yoxdur, yeke cındır attı. Sıç oğlu sıç. İzolentimiz azdır. Ay bülə, nə tərəsə bülə də məni. Nigger. Bülə. Galiba buldular. Dağılın, buradan gelebilirler. Yaxşı söhbət deyil, çoxdular. Atmağa bir şey de yoxdur. Bir şey duydum. Evet. Ben de duydum. Dikkatli ol. Ha, git git sen oraya, sen de git oraya. Neymiş? Hiçbir halt yok. Ucundan döndük. Çok bir pis şans bıraktım ben bu dəqiqə. Tulkanı pəncərədən çölə atabilsəydim, o bir otağa gedəcəydi bu. Bir şey var mı? Bir şey yok. Oha. Orada. Siktir et. Ya buramı. Burada çakır. Bir git. Bir git.
Hadi git. Tüfen küllersin köşek. Oğraş! Şimdi güllelerim getdi. Neçə nəfər amıq var orada? 1-2. Eliyə bax. Bu 1. Yavaş yavaş öyrənirəm prisel eləməyi burada, prisel eləməyi. Aim assist var deyəsən ha bu oyunda. Mən hələ indi hiss eləməyə çalışıram. O da belə. Amıqlar bled. Bunu götür. Ya kızı boğa ya söğüşün bir kapitan. Medeniyetsiz. Kızım bunlardan yoktu heç nə. Vso. Bircə dənə gülləniz yoxdur da sizin ha indi. Siz bayaqdan bəs mənə neylə atırdınız? Ateş açırdınız. Böyle şey çıxmasın. Aha o yuxarı çıxmaq üçündür. Sual. Hara yuxarı? Hə ipucu nədən ibarətdir? Yox bunu bilirəm onsuz da. Yani sual yaranır ki hara? Bura şu. Tamam ağzından. Ve burada zombiler. Aç ulan şunu, çabuk. Kaçacaklar. Vay bile poka düştü şu. Ay çırık çırık elediler beni. Vay bile. Aha poka düştü şu. Poka düştü şu. Buradan geçemeyecek. Oy bile uçurum. Kaç mermin kaldı? Bizi öldürürler. Başka seçeneğimiz mi var? Atlarız. Hayır çok yüksek ve sen yüzemezsin. Seni kaldıracağım aralarından kaç. Kıyara bak. Sen beni tutarsın. Eli. Vaktimiz yok. Eli. Yüzmeye getirin. Aa, sen üzebilmirsen. Aha bu dede. Dede ben tutarsam. Dede ben tutarsam. Üzebilmirsen. Hayda, sen niye bağlı yetiştirdin? Uff. Uff. Pis deydi ha. Henry, of. Uyandı. Hey Joel, hayattayız. Sıç oğlu sıç geldi ha. Ne dedim sana ha? Bir şey yok. Her şey yolunda. Seni sen fark etti. Çok su yutmuştunuz ve... Ne yapıyorsun sen de? Henry! Yaklaşma! Hey, hey, hey! Kızgın ama bir şey yapmayacağım. Emin misin? Yeter! Joel! Bizi orada ölüme terk etti. Hayır. Başarma şansınız vardı. Başardınız. Yardım için dönseydim, Sam'i riske atardım. Sam dur! Ne böyle mantıklı de aslında. Kardeşini xilas eləmək üçün yad adamların... Mənim yerimde olsaydın derin ağırardın. İndi xilas eləmindir. Kimiz de xilas eləyib, ha? Boğulacaktık. Neyse, ağzından burada xilas elədi. Sıç oğlu sıç. Merak etməsəm, ben iyiyim. Sizi iyi ki de fark etmişiz. Yaxşı. Kule hemen diğer tarafta kalıyor. Hadi içerisi erzak dolu. Beni öldürmediğine sevineceksin. Ay sen cındır. Bir şey var mı bakalım? Biz de bölgeyi aramak istiyoruz. Daha doğrusu Septim. Daha doğrusu Joel. Buradan hara gedə bilərim maksimum. Ama mənzərəyə baxın siz. Çok qəşəng mənzərə. Hətta keyfiyyət olaraq yüksək keyfiyyətə qoymamışam. Gəlin bir dənə yüksək keyfiyyətə qoyaq görək necə görünür. Haradadır o? Seçənəklər. Performans yox, görsəllik.
Bəh, bəh, bəh. Beləsində 30 FPS-lə də oynaya bilərik. Siz keyfiyyətə baxın, həqiqətən. Düzdür, məndə full HD monitordur, da oradan o tərəfə getmir. Yəni 2K olsaydı, bəlkə yenə nəsə bir... Görsünüz, hələ kilitsiz kare oranı falan yoxdur, heç bir. Amma çox belə fərq yoxdur, deyim sizə. Sadəcə 30 FPS yəqin yüksək. Neysə, gedək. Bu deyir ki, orada vışqa var, vışqada çoxlu yemək var. Mənə çox maraqlıdır vışqada yemək nə gəzir. Evet. Gidip şu kuleyi Aha. bulalım. Yaxşı, bir olarak. Deniyor musun? Güveniyorum. Sen endişelenme. Bir şey yok, tamam mı? Tamam. O, söhbətlərini eşitdim. Mənə güvənirmiş. Tamam mı? Tamamdır. Cəhənnəmə güvənsin. Bizi ölümə bıraxır deyə güvənirmiş. Şu karşıdaki teknede bir şeyler olabilir. Bir adım ileri. Məncə də o teknədə nəsə ola bilər. Zombidir məsəl üçün. Sən o zombi səs eşitdim. Sıç oğlun canı zombi səs eşitdim. Amma çox uzaqda. Aha, çakı. Zombi. Jurnal. Ooo, özümüz de Forest'te hiss elədim, ha, deymişsə. Sen bir de su üstündeyken gör. Ooo. Bakarsın, o da olur. Ne vaxtsa deyir gəmiyə de minersen, ola bir şey kayf tutarsan. Buralarda ne var? Ooo, The Forest hatırlayıram. Özellikle The Forest'te bir siz ne? Gedib gəmidən loot yığırdıq. Açıqçası bu kaosa yıkımdan yeterincə kaçdım sanırım. Kayıq səfasının da sonuna geliyoruz. Ərzağın bitmək üzərə və təknənin vaziyyəti heç də açıcı sayılmaz. Gerçi er ya da geç böyle olacağı bəlli idi. Gidib insan oğlundan geri kalanları görmənin vaxtı gəldi kimi. Nə tərs gedə bilər ki? Olur da iskeletimi bulursan, lütfən kafatasıma basma. Təşəkkürlər, iş. Deməli, bu gəminin sahibi dünya dağılan vaxtı dənizə qaçıb, gəminin üstündə yaşayırmış. Sadəcə olaraq bir müddət sonra ərzaqları bitir, qərara gəlir ki, geçsin insan və gəmisi pis günə düşür. Çünki gəminin daimi təmirə ehtiyacı var axı. Və heç nə, gəmidən düşür, gedir insanları görməyə və yəqin ki, onu yiyilir, məlum məsələ. Baxaq görək, buralarda nə var? Hə, deyir heç nə, skeletimi tapsaz, deyir, başıma əzmə. Nəsə belə bir şey deyir, hə? Yuxarı çıxmağın mənası var mı? Ümumiyyətlə, imkan var mı yuxarı çıxmağa? Görünür ki, yox. Amma aşağı düşməli deyəsən, imkan var, hə? Nəsə orada ola bilər. Zombi məsələn. Amma hələ ki görmürəm. Balıq tutmaq üçün əşyalardır bunlar. Balıq, krevetka, krab, nə bilim nə, hər şey. Dənizdə yaşayan hər şey. Gedə görə kişinin meydi aradadır. Mənə çox maraqlıdır. Deməli, sol oradır, sağ da bura. Orada gəmdə nəsə var. Gəmdə nəsə var. Və mənə elə gəlir ki, skelet zad olacaq. Mərmi. Burada taxtadır prosta. Kişinin skeleti aradadır, mənə çox maraqlıdır. Yonsuz da bura getmək üçün gəlməmişik. Açıqcası, onu vuracaqsın sandım. Evet, vuracaktım. Adamı burası. Bence iyiler. Bizimle olmaları güzel yani. Evet, bence de. No, ben aslında sıç oğlu sıç da o qara bayaq ki Sam, ama... 20 metre Sam yoxdur, uşaq Tom. Hansıdır, neyse, yekə dayı. Sadəcə olaraq başa düşmək olar onun el eləməyini. Yəni, qardaşını xilas eləmək üçün niyə qurban versin ki, öz qardaşını başqa tanımadıq adamlara, təzə tanış olduq adamlara. Mənə bir siz maraqlı olan nədir? Bax, fikir verin, bura var.
Adam deyəsən düşüb burada biraz yaşayıb eləyib falan. Amma adamın özü yoxdur axı Meyrizadı. Belə çıxır ki dönüşüb. Və bu açıq fəzə nə üçün lazımdır? Ortada da təkər. Niyə təkər? Bunu eləyə bilirəm, eləyək. Elə çaklarımız var, digər şeylər də var. Bu nədir, hə? Bu komikslər. Çoxlu komiks yığmışıq, qıza. Yeriyin kitabxanı olmuşuq. Yoxdur, heç bir... Dayan, bu mənim ayaq izlərimdir. Təzələr yaranır elə. Hə, mənim ayaq izlərimdir bu. Burada sürüşmə izləri var. Görürsünüz, sürüşüb elə bil. Nəysə, gedək, vaxt itirməyik. Mənə çox maraqlıdır. Qayıqdakı adamın axırı nə oldu? Dənizə heç... Bu sürüşmə adam sürüşməsi deyil. Bu prosto sürüşmədir. Suzadır. Sürüşüb də, babşım. Eli, galiba bir şey bulduk. Nə buldunuz? Mənə də çox maraqlıdır. Adamı bulmadınız təsadüfən, deyən gəyib baxarıq. Adamın əşyaları. Buralarda yoxdur. Belə çıxır ki, onda adam həqiqətən də bu yuxarılara gedib insanlara zada çıxıbdır. Biz buradan keçməliyik bayaq. Bəlkə bir dənə keçək. İşte bəlkə düzdür, onlar NPC-lərdir. Bunlar bizə nə deyəcək? Deyəcək falan şey var. Gə burada, gə meyid var, gə baxaq. Normalı deməlidirlər əslində. Yaxşı, gə görək deyir nəsə tapıblar. Gədək görək nə tapıblar. Bəncə buradan geçə biliriz. Tunel var, yaxşı gözlə, yaxşı gözlə. Keçərik. Orada aha, adam meydi. Bir el atsam? Sən öl adamın meydi, tapdıq. Baptana ölüb. Dərmanlar, dərmanlar deyə şey olmuyor. Buna bax. Bədən çürüyüb, dərmanlar zadı qabıqlar. Zibillərə baxın, bax insan bədəni çürüyüb gedir. Zibillər amma bax, görürsüz paketlər hələ də çürüməyib. Ona görə uşaqlar çalışın yeri zibil atmayın. Zibili zibil qabına atın. Hətta çox vaxtı mənim qutqamın cibimdən həmişə zibillər tapılır. Çünki küçədə zibil qabı tapa bilməyəndə təəssüf ki, bəli, problemlərdən biridir bizim şəhərlərinin. Şəhərlərdə bəzən ya çox zibil qabı olur bir metrədən bir, ya da ki, heç olmur. Yəni, belə bir disbalans var. Nəsə, bu xahiş eləmiş ki, bunun başını əzməyək. Ona görə demirəm, bunun başına gəl. Və heç cəhb belə eləməyəcəm ki, əzilir ya. Tamam, birlikdə, hadi. Hadi bakalım. Davay, aç. Hadi çocuklar, geçin. Da biz necə? Hə, belə başa düşdüm. No, ağzından adam dönüşməyib. Ağzından insan kimi ölüb. Fənərləri yaxın. Sən yanında... Nihayət öyrəniyorsun. Oy da, nə pis yerdə. No, ağzından 4 nəfərik. Davaza da olsa rahat şəkildə dalaşa bilərik. Ne tarafta? Joel, bu tarafa bakalım mı? Biz de buraya bakacağız. Ha, baxaq, baxaq, gedək. Kukla. Ağıllı kuklam mənim zat. Mahnının əvvəli yadından çıxdı. Burası tək hoşuna gəlir. Benim de, ama başka şansımız yok. Mənim de hoşuma gəlmədi, Joel. Sənin hoşuma gəlmədi. Buna bax, bu bir. Oradan yer var. Buralarda heç nə yoxdur. Onlar da o bir tərəfə getdilər. Get. Deli açarsan oradan sürünərək geçə bilirim.
bayağı büyük bir saçan. Şimdi bakışına bak. Gən belə elə, Eli getsin açsın qapını. Açandan sonra qaydaq görək sıçlar hara getdilər. Orada lootlara bax, lootlar bizi gözləyir. Ha, bu xidməti otaqdır deyəsən, ha? Vay. Ha, xidməti otaq. Metrolarda zat da var ya, kənar şəxslərin girişi qadağandır. Burada da sırf şeyin yanındakı xidmət otaqdır. Kanalizasiyada. Sence bizimle Tomiyə kadar gelirlərmi? Biləmiyorum. İlərdə nə olacaq, görəcəz. Bu nədir? Sabındır, qumdur, tozdur. Yaxşı, nəsə. O, 50, qəşəng. Bu nədir? Bir kasayı boş bıraktım ve dünya hemen boka sarmış. Ne yana dönsen seni öldürmeye kalkan bir hastalıklıya ya da sağlıklıya karşılaşırsan. İnsanoğlu bəssin zincirleme yeniden dahil oldu. Aslında bu kadar uzun süre sağ kalabilme möcüzə. Ha, bu gəmidəki adamdır. Görüyorum. İş. Ha, iş, iş. Şey, gəminin sahibi. Gəlib görüb ki burada ya xəstələr var, zombilər. Ya da ki insanlar, ikisi de seni öldürmeye çalışır. Bu kanalizasyon epey güvenli gibi. Sınırlı giriş çıkış sayısı savunmayı kolaylaştırır ve içeri bir dalacak olursa da bu labirentte izimi kaybettirebilirim. Güçlü olmasam da hızlıyım. Yukarıda işler düzelene de burada biraz dişimi sıkacağım artık. Bu süre lağım faresi gibi takılacağım. Bana şans dile iş. Uğurlar. Maraqlıdır bu iş kimdir? Bəlkə də sağ qalıb, kim bilir. Bəlkə çöldəki sümüklər onun sümükləri deyil, dostunun sümükləridir. Kim bilir, mənə çox maraqlı gəldi o kimdirsə iş. Bundan edə bilərəm, düzəldək. Sırf buradakını götürmək istəyirəm ona görə. Niyə də yox deyil, çünki buna bax. Çoxdur. Bu nədir? Həbsi onda bir dənə bu şey, hekayəni öyrənmək üçün də, yaxşı. Deməli adam orada ölmüyor. Ya qayıdıb sonra ölüb, ya orada bastırdığı dostudur. Da doğrusu qoyduğu. Yəni özü deyil. Ha, gəldilər. Siz. Bu taraftan. İleride yol var galiba. Harada amıq? İşte burası. Ha, göstər. Səs eşitdim də, elə bildim zombi səsidir. Burası su səsiymiş. Mən sizə demişəm də, любой qorxu oyunlarında, burada da biraz azda çoxdan, çoxdan, yox da belə, azdan çoxdan demək istəyirəm bayaqdan, dilim dolaşır. Azdan çoxdan bəzi yerlərdə oyuncunu təzyiq altında saxlamaq üçün qorxu elementi əlavə ediblər. Onu da nə ilə gücləndiriblər? Mən əvvəlki bölümlərdə dediyim məsələ, ətraf mühit elə səslər çıxardır ki, elə bilirsən zombi səslərdir, amma əslində ətraf mühit səslərdir. Ətraf mühiti düşmən səslərinə oxşadırlar. Təzyiq altında daimi sual verəsən ki, ayda bəlkə zombi var. Məsələn, bilsəm ki, burada zombi yoxdur. Çox rahat şəkildə buranı keçərəm də, narahat olmadan, şey eləmədən, risk atmadan. Şuradan çıxalım mı? Amma bilmirəm axı dəqiq. Hayır, orası çox yüksəkdə. Amma yüzmə bilmiyorum. Ha. Sıxışmış. Nə var indi? Tamam, Joel. Nasıl geçiyoruz? Bir şeyler düşünmemiz lazım. Aha, suyu atmalıyız ha. Ray sistemi gibi bir şey var. Hı, bu da sıxışan bura qalan. Henry, bir denesene. Ben denemek istiyorum. Yaxşı, sən dənə. Orada generator var. Okey, generatora gedəndə nə verəcək bizə? Evet, işe yarıyor. Gidip bir bakacağım. Dikkatli olun. Aa, mən gedəcəm, ha. Qəşəy, əla. Nə olan kimi Joel, get. Deməli buradan mən fikri... Aa, oradan kuru quruq gəlməliyəm, onu belə çıxıram.
Suyu dayandırmalıyam, suyun səviyyəsi düşsün. Təxminim budur. Sadəcə təxmin ama. Sporlar olsa, bak bura belə bir yer varsa deməli bura zombilər 100% girir. Əks gedək. Zombilərdən mi qorxuruq? Uzaqbaşı bir iki dişdə yiyəcəklər bizdən. Bir de bu oyunu internette görmüşüm, permadeath'la oynayanlar yani. Permadeath nədir? Joel bir dəfə öldürsə, oyunun da tam əvvəlindən başlayırsan. Elə xəstələr də var, bəli. İzolenta, uçaq. Pisi elə ondan ötürü. Elə çıxır ki, hə. Başqa işinə yoxdur çünki. Bu bilsiz nədir? Bu yaxşı game dizaynının nümunəsidir. Daha doğrusu yaxşı level dizayn da demək olar yaxındır. Level design niyə yaxşıdır burada? Çünki fikir verin, kəşfiyyatı qiymətləndirir. Eşitdiniz zombi səsini. Tak tak eşitdiniz qapının arxasında. 1 2 2 dənəzdə. Maraqlı söhbət. Qapını açan kim orada olacaq, hə? Qəşəy qapının arxasında amıq bizi gözləyir. Bunu mağaram aşağı salarım. Generatora parazik adamları. Hə, nə də danışırdım? Yaxşı level design nümunəsi. Yaxşı level design xəritəni elə qururlar ki, oyuncu xəritəni kəşf eləyəndə onu ödülləndirsinlər. Türkün məsəli. Türkün məsəli yox, türklər demiş. Türkün məsəli. Yəni mən girdiyim məsəl üçün kəşf elədim də oranı. Kəşf elədim deyə mənə orada 2 dənə resurs verdi. Mən kəşf eləməyə bilərdim. Nəticədə heç nə qazanmış olmazdı. Ya da ki fikirləşin, həqiqətən orada xəritədə boşluq var, amma əşya yoxdur. Özümü dənə loq kimi hiss eləmiş olacağım ki, ayda şeydir də, yəni gəldim əziyyət çəkdim, səndə heç nə yoxdur. Deməli bunlar mırta qoyublar bunu. Bunu hər halda mırta qoyublar. Bu qısa... Oyla. Hər halda oyuncu boş-boşuna gəzməməlidir xəritəni. Nəsə verməlisən oyuncuya. Mən nəyəm bəs? Bəs mən? Hadi nədə amıqsan sən? Hadi nədir, xiyarsan sən? Mən getməliyəm o zombi tərəfdən keçməliyəm. Nəsə, gidək zombilər açaq. Mənə orada boş-boşuna yəqin ki, qapı örtülməyib də. Düz zombilər var da, yəni zombilər yəqin nəyəsə qoruyur. Sonra gələrəm. Mən dedim, bəlkə oradan əlaqəsi var, oradan ora keçməyin. Hə, amıqlar, gəlin görüm. Bu da 2. Pişo? Pişo ilə bu? Kitsədən, hə?
Hə, öpürəm, yaxşı ki azdılar. Deməli, material... Dayan, nə götürdüm mən? Material, material. Hətta şey də istifadə eləmədim, baxın. O, gücləndirilmişi. Çakı ilə vurdum, getdi. Deməli, burada... Aha, gəmi səyahətləri falan kartıdır. Burada bu... Burada maraqlıdır. Gözə görə bizim gəmi səyahətçimiz nə eləyib başqa? Dün beni görür görməz vurmaq istəməyən biri ilə qarşılaşdım. Evet, çox şaşırtıcı. Birkaç parça mal takas edib kendi yollarımıza gittik. Yanlarında çocukları vardı və fazlasıyla korkmuşa benziyordular. Korkmuşa. Az qalsan onlara buradan bahsedirdim. Ya onlar da digərləri gibi isə, ya onlar da. Bir daha düşündüm və umurumda deyil. Soğuk esprilərinə güləcək biri olmazsa, hayatta kalmanın nə anlamı var ki? Yarın onları aramaya çıxacağım. Belki bana katılmak isterler. Deməli, yolda adamlarla tanış olub bunun kimi sülh məramlı nədə la? Xoş deyək də. Bunu öldürmək istəməyən. Onlarla tanış oldu, biraz dəyişiklik elədilər. Mal alıb-ver dəyişdilər, natural bazar falan, bir-iki dənə əşya dəyişdilər. Yanında uşaqları zadı var idi, qorxmuşdular. Deyir, az qalsın buranı danışacaqdım onlara. Sonra ki, son anda demədim də ki, birdən bəlkə bunlar da digərləri kimidir. Basıb öldürmək istəyəcəklər mənim. Sonra biraz düşündüm, sonra dedim ki, vezimə də deyil. Yəni, bu həyatda yanında sənin zarafatlarına güləcək biri yoxdursa, soyuq esprilərin, yəni soyuq iğrən zarafatlarına gülə biləcək biri yoxdursa, həyatın nə mənası var? Sabah onları axtarmağa gedəcəm, dedi. Bəlkə də mənə qatılmaq istəyərlər. Ayda, necə qəşəng hekayədir. Çox maraqlıdır, deyim sizə. Adam burada tək qalırmış. Sonra adamları zad görür. Adam insanlığa güvəni ölüb ki, normaldır. Sonra təzdən insanlarla tanış olub. İnsanları çağırmayıb bura. Peşman olub. Qayıdıb gəlib təzdən. Ki, gedim onları axtarım. Prosta bir dənə sual. Bu iki dənə zombi burada nə gəzir? Və çoxdanın zombiləridir. Yəni bu çaq-çaqlar çoxdanın zombiləridir axı. Hərbiçidir özdə. Bax, paltarına bax. Hərbiçilər. Maraqlıdır. Sadəcə təxmin eləyə bilərəm ki, ola bilər hərbiçilər gəlib onları burada bağlayıb. Ya da ki. Yanına adamlar yığıb, adamlar üzə dişləmişlər adamları. Yəni, üzə viruslu adamlar yığıb da yanına. Sonra qaçıb oradan. Yəni, sual, mən qaldırmayasam, qaldıracaq. Sən demə, burası düymə basmaq lazım imiş. Düymə çıxmırdı, elə biləm. Bunlar da bayağı iyisiniz. Abi, biz səninlə bilmişdik, biz zoruq. Haa, görürsünüz, zorsuz. Prosuz. Yəni, buradan getməyin mənası yoxdur, çünki heç nə yoxdur. Burada generatordur. Gedək. Mənə çox maraqlıdır hekayənin sonu necədir. Yəni, hər yeri araşdırmaq lazım ki, sonu bilin. Hə, getdik. Bu nədir? Bu kapı nə böyle? O, alət tapdıq. Güllə. Başqa seçəndik. Qayçı, tabletka, parça. Ayda, not dəftəri yoxdur. Bu dəqiqə mənim not lootdan daha maraqlıdır. Hekayənin sonu bilmək istəyirəm. Hə, qəşəy, anaq şeydir bu, silahı da irəli səviyyəsini qaldırmaq üçün. Bu, deyəsən, lüləsini təmizləmək üçün içini. Hə? Yəqin ki, onun üçündür. Bu, doludur. Nəsə eləyə bilərəm burada. Hər şey doludur dibinə. Bir dənə izolent skos olsaydı. 163 detalım var. Qəşəng, 163-ə ya silahı gücləndirərik, ya da ki, ikinci silah. Amma yox, ikinci silah söhbəti. Qoy digər şeylərin hamısını eləyək sonra, sonda. Mənə lazımdır silahı tez-tez dəyişmək, yox. Ses tuzağı. Ne dedi? Bir çeşit alarm. Ben bir şey duymuyorum. Burada biri yaşıyormuş. Ama artık kimseler yok gibi.
Burada biri yaşayırmış. O de, gemideki gagaş yaşayırmış. Kim yaşar ki ya? Mekanı koruyabileceğin sanan biri önemli olabilir. Lütfen okuyun. Kapıları kilitli tutun. Gelen kişiyi tanımadıysanız parolayı sorun. Bağırmak ve ses yapmak yok. Alarmı duyunca saklanma yerine koşun. Aa, ev kuralları. Demeli adam vsetaki kimisi tapıp getirip bura. Ve kaydalar koyup ki kapıları bağlı saklayın. Gelen adam tanımasızsa parolayı sorun. Bağırmak ve ses yapmak yok ki zombilerde diye başka adamlar gelmesin. Alarmı duyunca saklanma yerine koşun. Nu belə baxanda pis yer deyil yaşamaq üçün. Krisalar kebaba da gedər. Yəni. Uhuhuhu, bu nədir? Fişəhli tapanca. Bu bizə nə verir? Fişəhli tapanca. İşıqlandırmaq üçün. Ha, fişəhli tapanca. Bunlar burada əməli başlı özlərinə ev uzad qurublar, əməli başlı bax. Amma heç kim yoxdur indi və o bir otaqda da 2 dənə zombi qalmışdı. Bu nədir? O, qəşəng, nə isə gücləndiririk. Eli, bu nədir? Kraska, kanistir. Hələyə getsən hadi. Tamam. Bombaları tamam, geliştirdi. 1.5 kat daha geniş. Qəşəng. Henry, gördün mü? Sessiz olsa futbol meydançası. Tamam. Futbol ayda burada uşaqlar qalırmış. Sətə ki uşaqlı olan adamları tapıblar. Daha doğrusu adam tapıb. Fikir verin, uşaqlar üçün klas, nə bilim futbol. Bu dolu tabletka. Oyuncaqlar. Ayda, mənə çox maraqlıdır. Qayçı, o nədir? Partlayıcı. Mənim burası maraqlıdır, əşyalarımı daha çox daşıya bilməyim üçün nəsə eləyə bilərəm mi? Daha çox əşyam olsun deyə. Buna bax, ora çıxmağın bir yolunu, əvvəl yolu var imiş, indi yoxdur. Bax, o nə səsdir elə? Bu belə. Mənim benzin şlangım var ya, indi yadıma düşdü. Mənə benzin şlangı vermişlər ki, maşınla gedəndə bil. Maşından gedəndə benzini çəkmək üçün şeylərdən yanacaq doldurmadan istifadə edərsən. No, maşın cırıq-cırıq oldu. Sağ olsun burdakı cındırlar. Duydunuz mu? Hastalıqdır. Sessiz. Qabaqdadırlar. 4 nəfər nə olacaq ki? Çox maraqlı da hardadılar bunlar. Daha fikir verin. Şeylər, sporlar. Bizim yanımızda gələnlərin axı şey, əleyh qazı yox. Öyle elə. Gülləliyin uzaqdan ha. Çox çivə. Amıq. Gücləndirilmiş silaha boşuna xərclədim. Evet. Boşuna yox da xərclədim. Təkrirdiyən olduğuna görə. Of, bu qəşəb bir şeydi. Biz devam edelim. Umarım karşımıza daha fazla çıkmaz. Mən də ümid edirəm karşımıza daha fazla çıxmaz bu poxlardan. Düz de ehtimal azdır deyir. Amma mən ümid edirəm ki daha az çıxacaqlar karşımıza. İzolenta çox lazımdır burada. İzolentamız qalmadı və əlimizdə bu 2 dəfə vurub öldürə biləcəyimiz silah çox möhtəşəm şeydir. Belə deyim də oyun davam elədikcə zombi öldürməkdə ustalaşırsan. Bunu götür. Burası bir dənə belə bir sual var. Bunu götür. Bura nədir? Çakı işlətdəyəcək. İşlətməyinə işlədim də gözdə bu bir tərəfdir. Zombilər oradan gəldi.
bu taraftan. Aha, burada kimse ölüb. Kimse yok, kimlerse. Baxın, özde normal adam kim ölüb. Burada hiç ne yoktu loot'dan. Burada not olmuş, olmamış olmaz. Qövdənə baxaq. Neyse, vidrə falan. Burada nəsə var, götürə bilirik. Yox, əşyalar elə bildim. Şeydi, silah əş parçalarda, o da deyilmiş. Burada nə var bəs? Bunun gülləsi yaxşı. Bu üşəng şeydir də, siqnal vermək üçün. Bunu götür. Alkoqol. Bu da kimsə, çoxdan ölüb kimsə, buna bax. Not drinkable, içməli deyil. Bu içməli deyil. Aa, not. Çox maraqlıdır. 2 saatı, ha, mərhaba Susan. 2 sətir bir şey yazıb bu yağmur yakalayıcılarının harika bir fikir olduğunu söyləmək istədim. Məkandan ayrılmadan su toplamaq üçün acayip zəkicə bir yöntəm. Umarım sorun etməzsin, amma çocuklara su tabancası verdim. Təbii haliylə. Tüm gün məni sıladdılar. O inamalarını istemezsen söyle, ellerinden alım. Akşama yemekte görüşürüz. Bu arada ufak bir uyarı. Kyle yine o güzel rülü köftesinden yapıyor iş. Can. Baxın, hekaye necədir? Hekayenin başlanğıcı, sonra kəşfiyyat, sonra gəlib burada yerleşmesi. Yerleşenden sonra adamları görüb, normal adamları görüb, onları rədd eləməsi, sonra düşüncəsi dəyişir. Bu da drinkdir. Drink safe. Drink. Ha. Sonra fikri dəyişir, gəlir, gedir insanları xilas edir, yığır yanına. Və bu normal həyat. Normal həyatdan not. Hansı mərhələdə pox-poxa qarışdı bilmirəm mən, amma çox maraqlıdır, görəcəyik. Notları axtarsaq, tapsaq hamısını görəcəyik. Çox maraqlıdır, xoşuma gəldi. Bu hekayənin yəni yeri başqa tam. Burada aç görüm. Kimsə var? Yox. Olsa belə anasını ağladacam, narahat olma. Bu nədir? Acı çəkmədilər. They didn't suffer. Boşa düşmədim. Uşaq, bu uşaq otağıdır. Not. Tabletka. Gözdə not oxuyum. Kyle. Kapana kısıldıq. Sanırım digər hər kəs öldü. Ufaklıqlardan bazıları yanımda. Kapıya dayanmış hastalıqlılar var. Nə qədər dayanabiliriz bilmirəm. İş və digərləri hayatta isə bəlkə bizə ulaşabilirlər. İşlər iyicə boka sararsa əlimi çabuk tutacağım. Kyle. Bu aman tanrım. Ayda, hekayəyə bax. Bu Kyle'dı. Kyle'dı. Ayda. Ayda, uşaqlar başa düşdünüz burada nə gedib? Bura zombilər doluşub, hastalıqlılar. Qapıda dirənib qalıb zombilər. Bu da Kyle, bir dənə və uşaqları yığıb bura. Buna baxın, uşaqların meyitləridir bunlar. Və Kyle yazıb ki, yəni bir çarə olmasa, yəni bildiz də nə qalacaq. Babu, köşəyə çıxışma. Deyir ki, ingilisində yazıb ki, deyir, əgər vəziyyət o yerə çatsa, sürətlə eləyəcəm, yəni sürətli eləyəcəm. Və aşağıda da yazı yazıb ki, they didn't suffer, onlar əzab çəkmədilər. Bu Kyle bura sığışıb, qapıda da zombilər. Zombilərin əlinə getməkdənsə, uşaqları hamısını boğub öldürüb, yəni necəsə öldürüb də, yəni əziyyət çəkmədən öldürüb hamısını. Bax, 1, 2, 3, 4, azı 4 dənə uşaq var, 5 dənə. Sonra da axırda özü ölüb, yəqin ki. 4 tane uşaq var, görürsünüz. 4 tane orada, 2 tane de orada. Ana, ata, ayda. Tüklərim biz-biz olub, uşaqlar bu dəqiqə. Yəni, çox tük ürpədici bir hekayədir. Və bu nədir? Keskin yakın döyüş silahları, kör silahlara qıyasa daha çox hasar verirlər. Ooo. Buna baxın, maçetedir bu. Burası bizdeki silah daha yaxşıdır. Mən elə gəlir.
Yani ne bileyim. İki tane çakının gücündədir bu şey elimizdeki. Maçete de bilmirəm, güvenli değil. Ayda maçete ilə öldürüb uşaqların hamısını. Sonra da maçeteni bura atıb. Və görürsünüz 3 yazıbdı. Burası bilmirəm de o 3 sənə zombi öldürəcək güclədir yoxsa nə? Risk eləmək də istəmirəm. Birdən fuflo bir şey çıxar. Ya yox. Gəlin risk eləyin. Yenə kimi maçetemiz olmayıb. Ay da bilmirəm risk eləyə. Gəlin maraqlı olsun. Sonra peşman olaram yəqin ki. Bak bu fikir verin. Orada 2 dənə şeyimiz var. Bir də çoxlu vurma. Burası bilmirəm. Qabağımıza maçete çıxacaq mı daha sonra? Ah, mənə zəng gəldi deyə. Nə bilim bilmirəm. Qorxuram ki maçeteni götürsəm, götürməsəm başqa heç arada görməyəcəm. Digər tərəfdən də bu qədəm, yəni çakını düzəldə bilərdim də. Ev onu sökmək olmur. Söksəydim məsələn resursları götürərdim. Neyse, gəlin maçeteni götürək. Bilinmir də yəni ki maçete bir də görəcəyik ya yox. Mənə elə gəlir ki nadir silahdır. Çünki bu boyda oyun neçə saatdır keçirir oyunu. Hələ ilk dəfədir ki biz maçete tapırıq oyunda. Kim bilir yani indən sonra harda tapacaq bir də. Bunu yaxşılaşdırmaq olar görəsən. Hə. Heyf. Götürə bilmir şeyi. Gözləndirə bilmir. Hey, burdan çıxa bilir miyiz? Olabilir. Ama fazla yüksəkdə. Başqa bir yol olabilir. Aha, buradan çıxa bilmirik. Yox, zombi səsi eşidirəm. Ayda çox kədərli hekayədir. Yəni çox xoşbəxt yaşayırmışlar. Zombilər gələnə qədər. Zombilər gəldi, sıçdı, qoydu hər şeyin içinə. Uşaqları öldürüb maçeti ilə. Sonra da özünü öldürüb. Geri çəkilin. Oy bilə. Sən tələdi ki ben iyiyim. Ben yaptım. Yanlışlıkla güvenlik kapısını açtım. Henry kaldırmayı deneyelim. Şey. Ne? Bu garip oldu. Ha, çok garip. Ben. Her defasında. Hey, bu şey hiç kıpırdamıyor abi. Gidin, çıkın buradan. Sen yakınında dur. Henry hemen gitmemiz lazım. Onu koruman oy lazım. Bile. Koşun. Ne kadar der hala? 1, 2, 3, 4, 5. Bla, poxa düşdülər ki. Konkret poxa düşdülər. Tamam, biliyorum. Hadi evlat. Gidip şu çıkış yolunu bulalım. Zibil tələlərə bağlayır. Geriydi sən canı, gül kimi gedirdik. Dolu. Burada pişiklər. Aha, orada var xəstə. Heyvan kletkalardı bunlar. Bir dənə orada. Bir dənə o bir tərəfdə. Maçetemiz var deyə heç qorxum yoxdur ama orada kamıq pisli bax. Pamuk'u gördünüz siz. Aa! Yok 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 olmaz. Kızdı bu. Bu iki. Bu da üç. Yok. Yok.
Yok! Ay senin ananı! Mən elə bildim öldü axı o. Nə qədəmdilər ola bunlar? Çoxdular ya. Və həqiqətən də elə oldu. Maçeti bir udarı öldürür. Amma 3-cə dənə gözü var. Aha, bunları təzdən yığmalıyam hər dəfə. Əla. Hər öləndə bir də bunları təzdən yığ. Bunların minusu odur ki bilmək olmur. Bilirlər, biz buradayıq. Hücum eləmirlər. Orada kamıxı gördük. Çakıldayan da orada da. Aha poxt. Vəziyyət poxtu. Davay yığ. Aha. Məsət. Hamısını öldürmədi. Orada da var. Bax amma. Onda bir siz necə eləyək? Yan. Ba gəldi dost. O Papadonya. Sonra artıran var. Ha, qəşək, gəl. Yo, uşaq bir poxa yarıyırmış. Xəbər elər də ardadır. Burada güllə var, gözdə. Şöylə, bu işlədən güllə, buna da şükür. Maraqlıdır, bunu götürməyə dəyər, yoxsa o birisini. Burada 10'dur da. Gəl, bir dənə görək, bu nə pox yiyir, nə işə yarıyır. Ha, bir poxa yaramırmış. Amıxa bax, mənim gizlən parça oynayır. Bəs nə varım indi mən ondan? Bilmirəm, bir də gələcəklər ya yox. Üzdə 3 istiqamət var. Ay, cındır balası. Bilmirə, gələcəklər ya yox. Otağımı sənə mənim gizlən paça oynuyorsan, amıq. Azar. Hələ o birisinə. Gəl burə. Cındır. Azar. Vərəm. Boğmar. İqdrasilin təpəsi. Bu arva deymiş. Yəni özünüz gördünüz də dağlardan. Ölmədi nə sən? Öldü, əlində nəsə var özdə. Lan bu çağır. Yenə var. Yenə var. Cındır səsindən eşitmək olur.
Lan götür. Of. Bunların gizden pas oynamak olmuyor da. Sen bilem konkret oradadı, diğer amisyoda yani bildim. Konkret yok. Gizden pas oynamalı damıq menden. Nasıl durur elde bakır ki maraqla. Qonaq geç seni balaca uşaq eline bakır. Bak elə. Ama eğlenceldiler. Burası gözlemediğim vaxtı yüzüm öyləsə. Poxa çıxır. Çakı. Derman. Balaca amıq. Mənə işarə göstər, yer göstər. Qan doldurmaq üçün. Orada nə qədər yer var ala. Maçetini dəyişdirmirik. Solunda. Sənsən ha o. Bayaqda mırtlaşan bizimlə. Yox, yenə var. Böyle iyi olmazdı mı? Biz birinci bura geldik. Daha uzaqdan amıq o tərəfdədir. Burada ne var? Tapanca göləsi qəşəng. Harda? Oha, o harda dingildir. Diana, mən bilirsiniz niyə belə... Tələsmədən oynayıram, eyni yerlərə keçirəm. Mən not kağızını qaçırmaq istəmirəm. Mənə çox maraqlıdır. Burada nə tər oldu ki? Bu nədir burada? Kimdir? Hardadır? Amıq. Maçetini də işlətmək istəmirəm. Yəni güllə tapırıq, maçeti qırılsa pisə. Cındırın çıxartdığı səsə bağlı. Qonşunun səs, uşağı səsi çıxardı. Ah, gəldi amıq. Bəlkə gələsən oynayaq. Məndə PlayStation var. Ona babat koydum ama ölmedi. Cındır gizlən paç oynamaq vaxtı tapır. Ay bilə! Suka! Cındır! Başardın. Devam edeceğiz. İyi misin? Bu korkuttu məni deyimsə. Bu məni korkuttu. Heç gözləmirdim soldan çıxmağını. Alqışlayıram ayaqlarımla şap şap şap. Uf. Nəysə o mənə qorxutdu. Yaman qorxutdu. Buradan kofeçim on şərdini. Adi cəhənnəmə ki, məki. Məki. Deyir eskidən çox şəkil çəkərdim. Mən burada ürəyim dayandı deyir eskidən şəkil çəkərdim. Sənin şəkilinə pox. Amıq gədə. Qaranlıq. Aha, qaranlıqdır və mənim burada şeyim yoxdur. Çakı ya onun kimi bir şey. Bu nədir? Yo, çakı var amma bir dəfə öldürən silahım yoxdur. Ay içinə bəhməz. İlişdim yenə qarışdı yollar. Gözlə, qayıt görüm. Bura hə, bura bildiyim, bura balaca otaq. Buradan gəldi, şey götürdü biz. Dərman. Not zad yoxdur buralarda. Qara dərlilər ailəsi yaşayırmış burada. Tak, gəlin buramdan təxmini yolunu çözməyə çalışaq. Biz buradan gəldik. Burası soldur.
Soldan girek. Bu kapı açılmır. Solu lootlayaq. Buralarda her şeyi götürdük. Zombiləri öldürdük. Yuxarıya çıxa bilərik. Oradan da lap başqa yerə. 9 dənə gülləmiz var, pistol. O belə. Bir dənə təzdən orientasiya olmağa çalışıram. Buradan gəldi, hə, sol. Sol bir də buradan çıxardır bizi. Sonra bu tərəf var, bir də sağ var. Ha, burada amıq bizi qorxutdu. Bu da bayaqca yerin üst hissəsidir. Düzdür. Burada da uşaq şeyşüləri var. Şuraya bak. Sınıfa benziyor. Sınıfa oxşuyur da sınıfdır çünkü böyle görünür. İdi. Şu an olmaz. Önce buradan çıkmamız lazım. Sınıf idi. Ayda zombiler gələndə bütün uşaqları yığıb aparıb hamısını öldürüblər. Çox kədərlidir. Bura çıxa bilərik. Ha, not. Danny iş. Bizim qoruyucularımız. Kyle idi ölən. Danny ilə işdə iş qara dərlidir. Danny də ağ dərlidir. İndi gördük iş qara dərlidir. Ayda o otaqdakilər Danny ilə iş deyildi ki təsadüfən. Öldürdü ya iki dənə çak-çak eləyənlər. Çünki hərbiçi paltarındaydılar onlar. Burada bir nəfər özünü öldürüb deyəsən. Burada da özünü öldürüb kimsə. Bura haradır? Ha. Buradan belə getdi, belə. Burada sağ tərəfdir. Burada bir nənəsinə qoyduq zombinin. Qanı bura. Beyninin qatığı töküldü bura. Burada olmamışıq. Burada olmamışıq. Burada bir bunun gülləsi var, okey. Eskidən burası doluymuş. İnsanla yani. Öyle ha, mi? Görünür de insan çox olub. Ayaqqabıları zaba. Təz ayaqqabı var. Adamlar təz ayaqqabı axtardı. Nə ip ucusu? Ha, o tərəfi bilirəm mən. O tərəfə gedəcəyik. Səbirli ol oyun, səbirli ol. Taxta ilə dəyişdirmək istəmirəm. Onsuz da varımızdır. Mən not axtarıram. Başa düşsən, mən bilmək istəyirəm ki bu şeylərin axırı nə oldu? İş hardadır? Şey hardadır? Deni hardadır? Buradakıları qırdım. Bu buradır. Burada kitab var. Bir poxa yaramayan. Burada həmən o balaca ortadakı yer. Qalır bura. Burada da həbsi quru quruq. Eyni yerdir. Buradan belə çıxdıq. So, təxmini xəritəsini çizdim. Biraz qarışıq idi xəritə. No, mənim üçün. Aslında qarışıq bir şey zad yoxdur. Burası amıqlar məni çaşdırdı. Pox gedələr. Mən nə düzəldə bilərəm? Bunu düzəldə bilsəm yaxşı olardı. Maçete getdi. Və qayıdıb o birisi silahı da götürə bilmirəm. Bəxtən. Qayıdıb götürərdim. Yo, mən bilən başqa yol yoxdur elə burad. Tamam, hadi. Çıx, qoy mən də aşağıda yiyisinlər. Uşağı yuxarıda yiyisələr, nə güllərəm. Başıma salmışdın, oğraş. Aferin, evlad. Robot istəmirsən, göt sağa verirəm. Ayda çox qəribə gəldi. Nüjel orada bir dənə not yoxdu yəni. Nüjel bir dənə not yoxdu. Nəysə. Ümid edirəm not zad bıraxmadıq. Mənə yenə zəh gəldi. Getdik. Elinin səsi. Hadi. Eli, kimin ağzına sıçırsan? Qoy, onlar. Sən! Hatta yani kucaklaşma vakti değil. Sen!
Kaçtık. Bağla kapını. Eli, kapıdan uzak dur. Hadi beraber itelim. Davay. Davay kırıl. İçeri sen deşikten girdi. Ne yaptın? Sam ne yapıyorsun sen be? Bizi kurtarıyorum. Çabuk ol o zaman. Kaşar Sam, sen üreysen. Tamam hadi. Sen üreysen, pohta olsan üreysen. Gitti. Herkes yukarı yürüyün. Gitti. Uşak zaten bizim değil. El arkada kaldı. Sıktık ha, deyən yuxarı çıxdıq. Oo, günüzdü ki. Oo, ne qəşəng yerdi bura. Günüzdü ki buralar. Kofe yeri zat da var buna bak. Gözlüyünüz siz dağıdın ona kimi alıp diyeyim. Şey sıkışmış. Hadi kaldır beni. Şu pencereden çıkacağım. Geçince kapıyı açarsın. Hızlı davran. Molotov. Hadi sen. Burada kalamazsın. Peki ya sen? Bir şey olmaz. Merak etme. Hadi. Aha, biz onları çıxartdıq bebiyiz. Hazır olun. İşte başlıyoruz. Hadi. Oh, kaşay. Oh, amıka bak buradan. Bill oxşadı, gördünüz onu. O Bill oxşadı bak. Bill değil tabii ki. Bunu niye götürmür ha? Bu bir. Zındır bile. Bu iki. Aha geldi. Bu üç. Bu dört. Ne hallettiniz? Aha gel amık gel gülle xərcləmə. Yürü. Hadi. Oy da o kadar mut getdi. Temiz hava. Demə ya. Yoxsa pox yüyləməkdən kanalizasiya. Şuna bakın. Warning. Taşak geçiyorlar. Çıkışa yazdığınız için sağ olun. Der dikkat, içeride hastalar var. Yaklaştık. Der çok sağ ol, haber elədiyiniz için. Hadi gidelim. Ne kadar şey oldu? Hey, nasılsın ufaklık? Hırda yaxşısan. Ucuz atlattık ha. Sen öl, değil mi? Evet, birazcık zor geçti ama... Zato eğlenceliydi, ben hoşuma geldi. Evet. O loot. Götür. Zato eğlenceli keçdi. Hayatınızda böyle action yaşamamışdı, size merce girə bilərəm. Yoxdu, başka loot zat yoxdu. Başka loot zat yoxdu və artıq time-a, və görsünüz orada ne deyir, uyarı hastalıklı var, sakın açmayın. Sen deme bağlayıp işler evvelceden şey edilir. Demeli bu bölümü burada bitiririm. Artık görürüm ki bir saatten artık keçib. Bu bölüm bir saat arada son 5 dakika zor olacak. Bitiririk burada bu bölümü. Hatırladım ki oyun seriyasının sponsoru Kral Games. Hal-hazırda baktığınız oyun olmayabilirdi. Yani çekiliş olmayabilirdi. Eğer Kral Games sponsoru eləməsəydi. Kral Games'in değerini bilin. Qədrini bilin. Həmsinin de kanalı. Mən isə sizinle sağollaşıram. PlayStation oyunları almaq istəsəz göndərirəm sizi Kral Games-ə. Biz isə sizinlə növbəti videolarda görüşərik.